بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Yol verilən naqisliklərdən biri, hansı ki bu naqislik əksər müsəlmanlarda var, ona görə istədim tənbih edəm, ola bilsin Allah təbarəkə və təala faydalı etsin. Zikirlər edərkən zikirlərin mahiyyətinə varmamaq. Yəni, dil zikir edir, amma qəlb oyaq deyil. Yəni, qəlb başqa yerdədir, dil, lakin dil tələffüz edir. Və bundan da dəhşətlisi, yəni, hətta dil tələffüz edərkən surətlə tələffüz edir. Yəni, tələffüz tam belə çıxmır. Xüsusən bu baş verir namazdan sonra edilən zikirlərdə. Misal üçün, necə bilirsiniz, namazdan sonra zikirlər var. 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah, 33 dəfə Allahu Akbar. Görürsən, bəzi qardaşlar belə zikir edir. Subhanallah, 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 Subhanallah. Yəni, dediyi Subhanallah kəlməsini tam demir. Yəni, tam tələffüz etmir. O ki, qaldı qəlbi oyaq olsun. Yəni, burada iki hal var. Bir, tam dil sözü tələffüz edir, lakin qəlb başqa yerdədir. Yəni, qəlb mahiyyətinə varmır, yəni, deyilən sözün. Və bundan da şiddətlisi heç dil tam tələffüz etmir. Bax, bu ikincisi, bu daha şiddətlisi əksər müsəlmanlardadır. Vallahi, bəzən belə zikir edən adamın şahidi olmuşam. Subhanallah, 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 subhanallah. Yəni, heç adam bilmir nə deyir orada. Yəni, özü də bilmir ki, nə deyir orada. Yəni, elə surətli zikirlər edir ki, yəni, sanki yəni, bu zikirdən xilas olmaq istəyir, canını qurtarmaq istəyir. Yəni, əziyyət verir, qurtarım. Daha deyilib də eləməlisən, eləyirəm. Və bu, Allah yol verilən ən böyük naqisliklərdəndir. Yəni, adam necə zikir edir, adam təəccüblənir. Ona görə alimlərdən bunu soruşanda, yəni, belə edilən zikirə savab varmı? Ola deyirlər, yoxdur. Yəni, Peyğəmbər s.ə.v savabı deyib ki, kim 33 dəfə Subhanallah deyərsə, Subhanallah deməyib, Subhan, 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 Subhan. Bunu deməyib Peyğəmbər s.ə.v. Deyib, kim 33 dəfə Subhanallah deyərsə, 33 dəfə Elhamdülillah deyərsə. Yəni, bu çox ciddi bir məsələdir. Yəni, insan görürsən, neçə aylar, neçə illərdir ibadət edir, hələ də bunun mahiyyətinə varmır. İllə mən rahim Allah. Vallahi, Allah da Allah kimə rəhim edir? Kimə rəhim edib? Onlar buna müvəffəq olublar. Oturublar namazdan sonra tələsməyərək namazın zikirlərini tam edib qurtarıblar. 2 dəqiqə, 3 dəqiqə vaxt aparacaq cəmi. Tam etsən. Ona görə məsələ təhlükəlidir. Hətta burada ikinci bir təhlükə var. Yəni, sən o zikirin üzərinə tərtib olunan savabı alırsan, yoxsa almırsan. Misal üçün, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, necə səhər-axşam zikirlərində, kim 100 dəfə Subhanallahi və bihəmdi deyərsə, onun günahları dənizin köpüyü qədər olsa belə bağışlanar. 100 dəfə Subhanallahi və bihəmdi deyərsə. Və görürsən, bir insan, yəni misal üçün, fərz edir, bir insan deyir Subhanallahi və bihəmdi, Subhanallahi və bihəmdi. Bir 10 dənəsini tam tələffüz etdi və mahiyyətinə var. Və 90 dənəsini özündə olmadı. Yəni, tez-tez dediyiz, mahiyyətinə də varmadı. Və burada sual çıxır. Amma 100 dənə deyib, 100 dənə sayıb. Lap hesab eləyək ki, tam sayıb. Subhanallahi və bihəmdi. Tam tələffüz edib. Hesab eləyək ki, yavaş-yavaş, asta-asta deyib. Lakin qəlbi oyaq olmayıb. Yəni, qəlb, yəni, dilin dediyinlə üst-üstə gəlməyib. Qəlb oyaq olmayıb. Yəni, qəlbi müvafiq olmayıb. Yəni, mahiyyətinə varmayıb o sözün. Boş-boşuna deyib. Yəni, qəlb ayrı yerdədir, amma dil mücərrət tələffüz edib. Yəni, 90 dənəsini. Burada sual çıxır. Yəni, o adam o zikirin üzərinə tərtib olunmuş savabı alır, yoxsa almır. Yəni, o hədisin altına daxil olur, olmur. Peyğəmbər s.ə.v buyurur ki, 100 dəfə Subhanallah və bihəmdik deyərsə, günahları dənizin köpüyü qədər olsa belə bağışlanar. 100 dəfə. Amma bu 10 dəfə deyəndə özündə olub. Yəni, 90-ın özündə olmayıb. Var belə insanlar, vallahi söhbət eləyir, qardaşla söhbət eləyir, üzbə-üz. Amma dil zikir eləyir. Subhanallah və bihəmdi, Subhanallah və bihəmdi. Həm onu eşidir, hərdən
yəni başı ilə işarət edir, hə yox bildirir və hər və zikirlər də öz yerində. Yəni ən yanda bir neçə hərəkəti cəm edir. Amma hesab eləyək ki 100 dəfə sayıb. O savabı alır yoxsa almır? Və ya başqa bu cür zikirlər, hansı ki o zikirlərin üzərinə savab tərtib olunur. Kim 3 dəfə bunu deyərsə, kim 10 dəfə bunu deyərsə filan əməl olar, kim 7 dəfə bunu deyərsə. Yəni bu məsələ təhlükəlidir. Ona görə alimlər buyurur ki, yəni ola bilsin ki heç savab almasın. Subhanallah. Və ya ola bilsin ki az alsın. Hətta bir misal deyim, aydın olsun. Elə bil, sənə silah veriblər, tüfəng veriblər və içərisində 100 dənə, 100 ədəd güllə var. Və deyiblər ki, bu 100 dənəni hədəfə vursan, filan mükafat sənindir. 100 dənəni hədəfə vursan, filan mükafat sənindir. Və bu adam 100 dənəni atıb. Və 90-ı hədəfə tuş gəlib və onu hədəfdən yayınıb. Yəni, onu dəyməyib, isabət eləməyib. Amma 90-ı dəyib. Sual, mükafatı alır yoxsa almır? Cavab odur ki, almır. Çünki deyilmişdir ki, 100 dəfə kim atarsa, dəyərsə, mükafat onundur. Amma fakt olaraq 100 dənəsini də atıb və sən də fakt olaraq 100 dənəsini saymısan. Amma o sayım üzərinə tərtib olunan mükafat sənin üzərinə gəlib-gəlməyib, almısan savabı, almamısan. Yəni, bundan gedir söhbət. Yəni, misal, belə misal çəkilir. Yəni, məsələ necə təhlükəlidir? Yəni, birdən bu ola bilər. Yəni, birdən sən o savabı almaya bilərsin. Çünki Peyğəmbər s.ə.v buyurur ki, kim 100 dəfə bunu deyərsə və sən demirsən qəlbin mahiyyəti, yəni, mahiyyətinə varmamısan, qəlb başqa, yəni, başqa yerdə olub. Deməli, xulasatul qol, yəni xülasə odur ki, əgər yəni bu alimlərin xüsusən İbn Qayyim rahimehullah bunu bu cür izah eləyir. Qəlb yəni insan zikri edərkən nə qədər oyaq olubsa qəlb bir üst-üstə gəlibsə dillə qəlb onun miqdarında savab alır. Az gəlibsə savabı az alacaqsan. Tam gəlibsə tam alacaqsan. Yarı gəlibsə yarı alacaqsan. Heç gəlməyibsə, heç də savab olmayacaq. Aydındır? Yəni, dilin tələffüz etməyi qəlblə üst-üstə, yəni qəlbdə oyaq olubsa, yəni oturub mahiyyətinə varmısan, subhanallah, subhanallah, subhanallah. Yəni, fikirləşmirsən, tədəbbür eləmirsən, mahiyyətinə varmısan, subhanallah sözü bilmirsən nə deməkdir. Fikrin başqa yerdə olub, haradasa qəlb başqa yerdədir və insanla söhbət edirsən, amma dil sayıb. Bundan gedir söhbət. Yəni, əksi də budur. Yəni, söhbət bundan gedir. Yəni, dəqiq anlayın. Dil deyir, amma kimləsə söhbət edirsən. Amma dil sayır. Hərəkətdəsən dil sayır. Yəni, hasıl olub. Ədəd. Deməli, elə zikrin faydası varmı, yoxmu sualı? Amma cavab budur ki, alimlərin sözlərinə nəzər salandan sonra nəticə bu olur. Elə edilən zikrin savabı nə qədər qəlb oyaq olubsa, mahiyyətinə varıbsa, bir o qədər də savab alır. Az olubsa, az oyaq olubsa, az alır. Tam olubsa, tam alır. Onun miqdarında savab gəlir ona. Yəni, görün, məsələ necə təhlükəlidir. O ki, qaldı dil, heç o zikri tam tələffüz eləmir. Subhanallah, subhan, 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 subhan. Bilmir, heç bir dəfə subhanallah sözü təmiz çıxmayıb. Orada savab yoxdur. Onun üzərində savab yoxdur. Ona görə, yəni, mən bütün qardaşlara nəsihət edirəm ki, ilk növbədə özümə və sonra hər birinizə ki, Allah təbarəkə və təalənin zikir edəndə tələsməyin. Xüsusən namazın zikirlərində, xüsusən səhər axşam zikirlərində Allahı zikir edin və zikirlərin mahiyyətinə varın. Vallahi, namazın gözəlliyindəndir ki, insan salam verib qurtardıqdan sonra namazın gözəlliyindəndir ki, oturaraq zikirləri tam eləmək, tələsməyin içəyə. Tələsmə, tam zikirləri elə. Yəni, xoşbəxt o insandır ki, müvəffaq o insandır ki, Allah Taala onu müvəffəq edir, o zikirləri tam edərək qalxır ayağa. Yəni, xoşbəxt o insandır. Və mən bunu nəsihət edirəm ki, növbədə özümə sorum hər birinizə və Allahdan istəyirəm ki, işlənlər çox faydalı. İxlasla.com saytı tərəfindən təqdim olundu.